Yasin surəsi 30-da keçən bu ayəni yəqin ki, bir çoxumuz eşitmişik. Ya həsrətən aləl ibad, mə yətihim min rasulin illə kənu bihi yəstəhziun. Vay olsun bu bəndələrin halına. Elə bir peyğəmbər göndərmədik ki, bunlar o peyğəmbərə istehza, məsxərə etməsin. İndi əgər sən haqqı danışırsansa, haqqı təbliğ edirsənsə, gözləyirsən ki, səni məsxərə etməsinlər, ələ salmasınlar. Əksinə, sən sevinməlisən ki, bu qədər telekanalizasiya, blogerlər, qurumlar, idarələr, məmurlar, ateistlər, deistlər, vahabilər, nurçular, petraçılar, bambulu aktyorlar hamı səninlə mübarizə aparır. Sənə istehza edib səni ələ salan insanların qəlbində iki xüsusiyyət var. Birincisi odur ki, onlar sənə nifrət edir. İkincisi odur ki, onlar dəlillə, sübutla öz sözlərini sənə çatdıra bilmədikləri üçün məcbur qalıb təhqir, məsxərə metoduna əl atırlar. Hər halda qalib sənsən, narahat olma və üzülmə. Əksinə sən daha çox Allahdan danış, Peyğəmbərdən danış, Əhl-i Beytdən danış. Çoxlu ya Əlidir. Sonra isə Qurani-Kərimdən bu ayəni oxu. Qul mutu biğayzikum. De, qəzəbinizdən ölün.